Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Hamden kesiren, tayyiben, mübarekan fihi. Allahümme salli ve sellim ve barik ala abdika ve rasulika Muhammed ve ala alihi ve sahbihi ecmain. Amma ba'd. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Aziz kardeşler, bugün azametli bir hadisin şerhini götüreceğim. Bu hadis oldukça azametli hadislerden biridir. Her kim bu hadisten bərk tutarsa ona kifayet eder. Onun dini salamat kalar. Ve hidayet nimetinde mühkem olar. Aleyküm selam ve rahmetullah. Bu hadis bir çox hadis kitablarında keçir. İmam Əhmədin Musnədində, eləcə də Tirmizidə keçir. Erbad ibn-i Səriyənin hədisidir. Sahabə Erbad ibn-i Səriyə radiyallahu anhu deyir ki, Sallə binə Rasulullah sallallahu aleyhi ve sellem zətə yevmin. Bir gün Allahın Rəsulu bizimlə namaz qıldı. Summa aqbala aleyna, sonra bizə tərəf yönəldi. Fəvəadəna məvidətən bəliğətən və bizə bəlağətli moizə, yəni nəsiyyət etdi, moizə verdi. Zərafət minhəl uyun, o nəsiyyətdən gözlər doldu. Və vəcilət minhəl qulub və qəlblər titrədi, lərzəyə gəldi. Belə də deyir sahabə. Və əslində, əziz qardaşlar, biz baxanda həqiqətən belədir. Kim Peyğəmbər sallallahu aleyhi və səlləmin nəsiyyətini, möizələrini, bu kimi şeyləri Quranda, sünnədə varid olan dinləyirsə, onun gözləri dolmalıdır və qəlbi titrəməlidir, əgər qəlbində iman varsa. Əks halda, kiminki qəlbi xəstədir, yaxud qəlbində iman yoxdur, o ümumiyyətlə ibrət alıb düşünmür. Ümumiyyətlə ona təsir eləmir. Bu belədir. Allah subhanahu ve teala buyurur: "Və zəkkir. Fə innə zikrə tənfəul müminin." Sən xatırla, çünki xatırlama möminlərə fayda verir. Onlar fayda götürürlər bu kimi şeylərdən. Əksi olaraq Allah subhanahu ve teala buyurur: "Və izə zukkiru lə yəzkurun." Onlara xatırladıqda onlar düşünüb ibrət almırlar. Belə insanlar da var. Görmüsüz? Vallahi danışırsan hədis, danışırsan Peyğəmbərin nəsiyyətini, danışırsan cənnətdən, danışırsan cəhənnəmdən, danışırsan səhabə həyatı, təsir etmir. O necə deyirlər, heç ruhu da incimir. Çünki ya qəlbində iman yoxdur, ya qəlbi xəstədir. Amma kiminki qəlbində iman var, hidayət nuru o qəlbə daxil olub, vallahi o qəlb bu kimi möizələrdən ibrət alar. Ona görə sahabə deyir ki, zərafət minhəl uyun, gözlər doldu deyir. Və vəcilət minhəl qulub və qəlblər titrədi. Həqiqi möminlərin qəlbi belədir. Allah subhanahu və teala həqiqi möminlər barəsində xəbər verir. İnnəməl müminunəl-ləzinə izə zükirəllah vəcilət qulubuhum. Möminlər o kəslərdir ki, Allah zikir olunanda vəcilət qulubuhum, qəlbləri titrəyər.
وَإِذَا تُلِيَتْ عَلَيْهِمْ آيَاتُهُ زَادَتْهُمْ اِيمَانًا. Onlara Allah'ın ayələri oxunanda imanları qalxar. Fikir verin, deməli qəlb diridir. Qəlb sağlamdır, səlimdir. Allah zikir olunur, titriyir qəlb. Ayələri oxunur, iman artır. Həqiqi qəlb budur. Peyğəmbər sallallahu aleyhi ve sellemin səhabələri belə idi. Allahın Rəsulu onlara nəsə danışanda, nəsiyyət edəndə, moizə edəndə, bax, bu hala düşürdülər. Deməli, hədisdə nə deyir? فَوَعَدَنَا رَسُولُ اللّٰهِ مُعِيدَتًا بَل۪يغَتًا بَلَاغَتِ Moizə verdi. O moizədən, moizə yəni nəsihət. Moizə yəni nəsihət. O nəsihətdən deyir, gözlər doldu. Hərdən o görmüşsünüz, insan danışanda insanın gözləri dolub. O nəsihətdən gözlər doldu və qəlblər qorxuya düşdü, deyir. Və fəqalə qailun, onu eşidənlərdən biri, orada olanlardan biri deyir ki, ya Rasulallah, kəənnə hədihi mu'idətu muvəddəin. Bu, sanki vida moizəsidir. Sanki vida moizəsidir, nə deməkdir? Yəni, sahabə elə başa düşdü ki, sanki Peyğəmbər sallallahu aleyhi ve sellem öləcək. Yaxud Allahın Rəsulu bizdən vidalaşır. Sanki vida moizəsidir. Nə deməkdir? Sanki bizdən vidalaşır. Sanki öləcək. Bax, belə danışır. Dedi ki, fəavsina, bizə vəsiyyət elə. Sahabə deyir ki, dedi ki, bizə vəsiyyət elə. Yəni, qorxdular ki, Allahın Rəsulu sanki bunlardan vidalaşır, yaxud öləcək, axır-axırdır, vəsiyyət istəyirlər Allahın Rəsulundan. Vallahi əzəmətlədisdir. Olduqca əzəmətlədisdir. Fəavsina, bizə vəsiyyət elə. Bizə vəsiyyət elə, əziz qardaşlar, bir yaxın adam, insana sevimli bir insan, atası, anası, yaxud ən sevimli olan bir insan, ona vəsiyyət eləyəndə necə rəftar edir o vəsiyyətlə? Yəni, yerinə yetirməyə çalışır. Daim gözünü qabağında saxlayır. Hər gün fikirləşir, beynində, ağlındadır. Məsələn, subhanallah, insanın anası ona vəsiyyət eləyir. Dünyadan köçəndə necə rəftar eləyir? Nə vəsiyyət eləyibsə yerinə yetirməyə çalışır, bunun üzərində işləyir. Yaxud elə bir vəsiyyət eləyib ki, yadından çıxmır. Düz dəxi, həmişə yadındadır. Və sevimli insanlar belədir, sevimli insanların vəsiyyəti bu cürdür. Təsəvvür edin, Allahın Rəsulu bu dünyada bizə hamıdan sevimli olan, hətta valideynlərimizdən də sevimli, daha çox sevdiyimiz Peyğəmbər sallallahu aleyhi ve səlləm vəsiyyət edir. Gəlir onun vəsiyyəti. Deyir ki, fəavsinə, bizə vəsiyyət elə. Və Peyğəmbər sallallahu aleyhi ve səlləm deyir ki, fəqal usikum bitəqvallah. Sizə təqvalı olmağı vəsiyyət edirəm. Sizə təqvalı olmağı vəsiyyət edirəm. Allahu akbar. Sahabə vəsiyyət istəyir. Allahın Rəsulu deyir, usikum bitəqvallah. Təqvalı olmağı. Təqvalı olmaq, əziz qardaşlar, bu biz Qurana baxanda görürük ki, Allah subhanahu və teala bu təqvanı öz Peyğəmbərinə əmr edib. Ya eyyuhən nəbiyyü ittəqilləhə. Ey nəbi, Allahdan qorx, təqvalı ol. Bəzən görmüsünüz, bir qardaş bir qardaşa bu vəsiyyəti edəndə deyir, təqvalı ol. Bir qardaş birinə deyir. Nəsə belə pis baxır ona. Hürkür. Deyir, nə eləmişəm? Mənə deyir, təqvalı ol. Görmüsünüz? Biraz elə bil, yuxarıdan aşağı baxır. Xoşuna gəlmir bu söz. Elə bilir ki, təqvalı ol, günahkarlara deyilir. Nəsə pis bir şey eləmişəm. Mənə deyir, təqvalı ol. Sığışdırmır özünə.
başqa cür rəftar edir. Pis cavab qaytarır. Yox qardaşım. Allah öz peyğəmbərinə deyir: "Ya eyyuhan nabiyyu ittaqillah." Ey nəbi, ittaqillah. Həmçinin bu təqva vəsiyyəti Allahın bizə vəsiyyətidir və bizdən qabaqçılara. Ayədə necə keçir? "Və laqad vassayna lladina utul kitaba min qablikum və iyyakum an ittaqullah." Biz sizdən qabaq əhli kitaba və sizə, yəni bizdən qabaq olan kitab əhlinə, kitab verilmiş kəslərə və sizə vəsiyyət etdik ki, Allahın vəsiyyəti, "Ən ittaqullaha, təqvalı olun." Həmçinin möminlərə xüsusi olaraq əmr edir Allah subhanahu və teala: "Ya eyyuhəlləzina əmənu ittaqullaha haqqa tuqatihi." Ey iman gətirənlər, haqqına təqvalı olun. Təqvalı olun, qorxun ondan, haqqa tuqatihi, haqq təqvası. Həmçinin bu xitab təqvalı olun bütün insanlara edilib Allah tərəfindən. "Ya eyyuhən nəsü ittəqu rabbəkum." Fərqləndirirsiniz, var iman gətirənlərə, var bütün insanlara. İman gətirənlərə deyəndə ora bütün insanlar daxil deyil. Xüsusi olaraq iman gətirənlərə deyilir. Bir də var, bütün insanlara gəlib. "Ya eyyuhən nəsü ittəqu rabbəkum." Ey insanlar, Rəbbinizdən təqvalı olun. Təqvalı olun. Və biz baxanda, əziz qardaşlar, görürük ki, ümumiyyətlə, bir çox əməllərin təşri edilməsinə səbəb bizim insanların təqvalı olmasına görədir. Məsələn, oruc ibadəti görürsüz təqvalı olmaq üçündür. "Ya eyyuhəlləzina əmənu kutiba aleykumussiyamu kəmə kutiba aləlləzina min qablikum lə'alləkum tettəqun." Ey iman gətirənlər, oruc sizdən əvvəlkilərə fərz edildiyi kimi sizə də fərz edildi. Niyə? "Lə'alləkum tettəqun." Təqvalı olasınız. Məsələn, Qur'anın nazil olma səbəbi. وَكَذَٰلِكَ أَنْزَلْنَاهُ قُرْآنًا عَرَبِيًّا وَصَرَّفْنَا ف۪يهِ مِنَ الْوَعِيدِ لَعَلَّهُمْ يَتَّقُونَ. Beləcə biz Qur'anı ərəb dilində nazil etdi və orada olan və orada təhdidləri sizə açıqladı. Qur'anda təhdid, vaid var yoxsa yox? Var. وَصَرَّفْنَا ف۪يهِ مِنَ الْوَعِيدِ. Niyə? Ərəb dilində nazil olub, Quran nazil olub, təhdidlər açıqlanıb. Niyə? لَعَلَّهُمْ يَتَّقُونَ. Onlar təqvalı olsunlar deyə. Deməli, Quranın nazil olma səbəbi təqvadır. Həmçinin biz baxanda görürük ki, ən gözəl, müsəlmanın, müminin ən gözəl libası təqvadır. Geyim yoxdur, geyindiyi şey, libas. وَلِبَاسُ التَّقْوَى ذَٰلِكَ خَيْرٌ. Allah subhanahu ve teala deyir, təqva libası xeyirli libasdır. Həmçinin biz baxanda görürük ki, haqqına vəli olanlar təqvalı olanlardır. Haqqına vəli olanlar nə deməkdir? Haqqına vəli. Hə? Dost. Vəli dost deməkdir. Burada kimin kimlə, kimin kimə dostundan gedir söhbət? Allahın dostu. Haqqına vəli olan, haqqına Allahın dostu olanlar təqvalı olanlardır. Ələ inna əvliya Allahi la xovfun aleyhim və la hum yəhzənun. Ayəyə fikir verin. Ələ inna əvliya Allahi. Bilin. Ələ, yəni bilin və agah olun. İnna awliya Allahi la khawfun alayhim wa la hum yahzanun. Allahın övliyalarına, yəni vəlilərinə qorxu yoxdur, hüzün də yoxdur. Düzdür? Allahın dostuna nə qorxu ola bilər? Onlar nə hüzün çəkə bilərlər ki? Bir halda ki Allah onların dostudur. Burada sual çıxır, kimdir? Ayənin davamı. Ellezina amanu wa kanu yattaqun. O kəslər ki iman gətirib təqvalı. Neçə sifətdir? 2. İman gətirib, təqvalı. Ona görə Vəliyullah deyəndə Allahın dostu. Qəribə bir şey başa düşülmür. Bəziləri elə bilir ki, övliya, vəli yəni övliya.
övliya olmaq üçün nəsə olmalısan. Başında əmmami olmalıdır, nə bilim, sufi uçmalısan, belə bu kimi şeylər. Yuxuda nəsə görməlisən, sənə vergi verilməlidir. Bunlar düzgün deyil. Əvliyəullah, əllədinə əmənu, iman gətirib və kənu yəttəqun, təqvalı. Haqqına vəli olanlar bunlar. Deməli, Allahın övliyaları bir dərəcədə deyil, fərqlənir. Nəyin miqdarında iman gətirib, təqvanın miqdarında dostluq artır, azalır. Hamımızın vilayəti var, düzdür? Hamımızın vilayəti var, nə deməkdir? Dostluğu var Allahla. Lakin fərqlidir. Həmçinin deməli, təqva barəsində dedik ki, haqqına vəli olanlar təqvalı olanlardır. Həmçinin biz baxanda görürük ki, Allah yanında ən kəramətli, ən hörməti olan, dərəcəsi yuxarı olan insanlar da elə təqvalı olanlardır. İnnə əkramakum indallahi ətqakum. Sizin Allah yanında ən hörmətliniz pulu çox olandır. Hə, Ali? Yaxşı evi olan, qızıl, belə şan şöhrə atıyor. Əkramakum indallahi ətqakum. Təqvalı olanınızdır Allah yanında. Ola bilər də, Firuz, sən kimisə yanında hörmətlisən maşına görə. Məsələn, adam 150 minin maşın sürür, hamının gözündə yaxşıdır, qiymətlidir, hörməti var, hörmət eləyir nəyəsə görə. İnsanları saxladıq, qardaşım. Gəl danışaq görək, Allah yanında kimdir ən hörmətli olan? Boyu uzun olan, balaca olan, kök olan, arıq, eybəcər, gözəl olan? Yox. Ətqakum. Ən təqvalı olanınızdır. Həmçinin, əziz qardaşlar, biz baxanda görürük ki, cənnət hazırlanıb məhz təqvalı olanlar üçün. Başqası üçün yox. Subhanallah. Allah da Allah cənnəti xəlq eləyib, düzdür, hazırlayıb. Kimlər üçün? Deyir özü. Fikir verin ayəyə. Və səri'u ilə məğfirətin min rabbikum. Və cənnətin arduhəs səməvətü vəl ard. Tələsin. Allahın məğfirətinə deyir. Və səriyo. Yəni, Allahın bağışlamasına tələsin və cənnətinə. O cənnət ki, eni yerlər və göylər qədərdir. O iddət hazırlanıb lil müttəqin, müttəqilər üçün. Hazırlanıb. Digər ayə fikir verin. Məsəlul cənnətilləti vəidəl müttəqun. Müttəqil ə. Müttəqilərə vəd olunan cənnətin vəsfi necədir? Təcri min təhdihəl ənharu. Ağaclar altından çaylar axır. Ukuluha daimun və zilluha. Onun yeməyi və kölgəsi daimidir. Fikir verin. Tilkə. Uqbəllədinə təqav. O. Dediyə vəsf. Təqvalı olanların üqbasıdır. Üqba bilirsiniz, aqibəti, yeri. Və uqbəl kafirinə ənnar. Kafirlərin üqbası isə oldu. Cəhənnəmdir. Ona görə təqva çox əzəmətlidir. Sələflərdən biri deyir ki, hər kim təqvaya sarılarsa, dünyadan köçmək üçün darxar. Hər kim təqvaya sarılarsa, dünyadan köçmək üçün darxar nə deməkdir? Niyə? Çünki Allah Subhanahu və Teala buyurur, وَلَدَّارُ الْآخِرَةُ خَيْرٌ لِلَّذ۪ينَ يَتَّقُونَ اَفَلَا تَعْقِلُونَ Ahirət diyarı təqvalı olanlar üçün daha xeyirlidir. Hə? Sən də buradasan. Ora deyir, daha xeyirlidir. Bu da təqvalıdır. Dünyadan köçüb ora getmək üçün darxır yoxsa yox? Darxır. Əfələ təqilun, başa düşmürsüz, deyir. Ona görə Əbu Səid Əl-Xudri radiyallahu anhu yanına bir kişi gəlir, deyir ki, mənə vəsiyyət elə. Əbu Səid sahabədir, Əl-Xudri radiyallahu anhu. Deyir, vəsiyyət et mənə. Deyir ki, mən bunu deyir, səndən qabaq deyir, mən bunu deyir, Peyğəmbərdən soruşmuşdum, deyir. Ona demişdim ki, mənə vəsiyyət et. Mən sənə deyir, təqvalı olmağı vəsiyyət edirəm.
əvvəlkilərin və axırıncıların vəsiyyəti təqva, subhanallah. Rəşad qardaş, təqva nə deməkdir? Bir çox alimlər təriflər deyiblər, müxtəlifdir, biri-birinə hamısı yaxındır. Lakin məşhur və hesab edirəm ki, hamınızın bildiyi tərif yeri gəlib deyə deyirəm. İnsan Allahın özü ilə Allahın əzabı arasında maniyə götürməsi təqvadır. İnsan, aleyküm salam və rəhmətullah, özü ilə Allahın əzabı arasında maniyə götürməsi təqva adlanır. Nə deməkdir bu tərif? Var insan özü, nəfsi. Var Allahın əzabı. Düzdür? Arada, bunun arası var yoxsa yox? Var. Arada maniyə götürməsi. Həmin, var mənim özüm, var əzab, var arada maniyə. Bu maniyə, qardaş, sual, sənlə əzab arasına nə mani ola bilər ki? Nə girə bilər ora? Ki o təqvadır. Nə girə bilər? Yəni, səni əzabdan məni nə qoruya bilər? Deyir ki, maniyə, araya girən şey təqvadır. Allahın əmr etdiyi şeylər edib, qadağan etdiyi şeylərdən çəkinmək səni əzabdan qoruyur yoxsa yox? Deməli, təqva budur. Hə, Firuz? Deməli, təqva budur. Hə, belə yata saxlayın. İnsan özü ilə Allahın əzabı arasında maniyə götürməsi təqvadır. Maniyənin nə olduğunu bildiyi pul yığmaqdır, hə? Pul yığmaq, işləmək gecə gündüz, təqva, yatmaq çoxlu. Hə, Ali? Nədir bəs? Təzdən deyim, subhanallah. Deyir təzdən denə. Allahın əmrlərini yerinə yetirib, qadağan etdiyi şeylərdən çəkinmək səni əzabdan qoruyur yoxsa yox? Vallahi qoruyur əxi. Əzabdan elə bu qoruyur. Deməli, təqva da budur. Qaydaq hədisə. Vəsiyyət istəyir. Birinci vəsiyyəti nə olur? Usikum bi təqvallah. Sizə təqvalı olmağı vəsiyyət edirəm. Sonra deyir ki, Allahın Rəsulu, və səm'i və ta'ə İn kana abdan habashiyan. Eşidib itaat etməyi Həbəşi qul olsa belə. Vəsiyyət edirəm sizə. Eşidib itaat etmək Həbəşi qul olsa belə. Söhbət nədən gedir? Sahabə? Əmir sahib, əhsən. Rəhbər, sultan, hakim, başçı. Allahu Akbar. Peyğəmbər sallallahu aleyhi ve sellem görün vəsiyyətində nəyi qeyd edir? Əs-səm'u və ta'a. Səm'u eşitməkdir. Ət-ta'a itaat etməkdir. İn kəna abdən həbəşiyyən, həbəşi qul olsa belə. Yəni, sən baxma da kimdir? Birdən qul deyil, Həbəşistandan gəlib. Məsələn, əmir deyil, eşidib itaat etmək. Yadda saxlayın, əziz qardaşlar. Əhlüsünnə və cəma etiqadına görə əmir, başçı, sultan, hakim hansı yolla olur olsun gəldisə hakimiyyətə. Hə, hansı yolla olur olsun bu, Emil, nə deməkdir bu? Hansı yolla olur olsun? Qardaş, hakimiyyətə gəlmək iki yolla olur. Bir şəriətin dediyi yol, bir də indi bu mövzu deyil, sadəcə burada qeyd edirəm. Yəni, bir də var ittirari yol, yəni məcbur gəlib, qılıncla gəlib, qalib, zülümlə gəlib, fərqi yoxdur. Hansı yolla olur olsun sözü başa düşülür, yəni birdən sən deyə bilməyəsən ki, bu şəriət yolunla o sahabələr necə gəldilər, Abu Bakır, Ömər, Osman, o şəriətin dediyi yol, hə? Bir də var ittirari yol. Ona görə qeyd edirəm ki, hansı yolla gəlir gəlsin, Əhlüsünnənin etiqadına görə beyyət etmək, yəni tabi o eşitmək, tabi olmaq vacibdir. Bir salam qardaşım. Vacibdir. Sual.
Beyyət hakimə beyyət etməyin hökmü nədir? Şəriətin hökmləri müxtəlifdir də, vacibdir, müstəhəbdir, məkruh ola bilər, mübah ola bilər. Hə. Yaxud haramdır şəriətin. Bu hökmlərin hansı birində dayanır? Müstəhəbdir, hə? Mübah. Buqar. Əmrə. Vacibdir. Yəni birdən etməsən günü, hə, vacib nə deməkdir? Tərifi. Etsən savab, etməsən günah. Hə, indi etməsən mənə günah yazılır. Beyyət etməsən günah yazılır. Burada qeyd edim yeri gəlmişim. Beyyət etmək nə deməkdir? Beyyət etmək, yəni eşidib itaət etməyimə söz verirəm. Beyyət budur. Yəni qəribə bir şey deyil də, bəzən beyyət deyəndə o böyük qardaş, beyyət yəni söz verirəm ki, sənə tabi olacaq. Beyyət budur. Yadda saxlayın. Əhlüsünnə və cəmaə etiqadına görə hakimə beyyət etmək hökmü vacibdir. Sual. Rəşad qardaş, bir hamıya vacibdir? Yoxsa xüsusi kimlərəsə vacibdir? Məsələn, yanında olanlar, yaxud bir qrup insanlar, yaxud kimlərəsə. Yoxsa sənə də, sən, mən, bir fərdi insanla talih, hə? Eləmirsən beyyət? Harada eləmirsən? Kim görür? Hə? Yox, o beyyətdən gəlir, komandirə gedmir söhbət. Dövlət başçısı. Rəhbər bundan gəlir söhbət. Komandirə yox. Yoxsa məsələn, biri gəlib deyər ki, mən evdə zövcümə beyyət eləmişəm. Komandirdir mən. Əmir sahibimdir. Beyyət eləmişəm, söz vermişəm ki, evə ondan gec gəlməyəcəm. Hə? Bundan gedmir söhbət. Bundan gedmir söhbət. Əskəriyədə komandir yox, bundan gedmir söhbət. Kimə vacibdir? Yadda saxlayın. Ayn, yox, beyyət eləmək kimlərə vacibdir? Dediyi vacibdir hökmü. Ayn olaraq, ayn, qardaşlar, bu hədisdə vəsiyyətdə keçir deyə bu barədə deyilirəm üstündə. Hətta biləsən mövzu, az da olsa biləsən məsələ nə yerdir. Çünki Allahın Rəsulu vəsiyyət edib bizə. Gərək danışaq, düzdəxi, gərək biləsən. Ayn olaraq hamıya vacibdir. Ayn olaraq nə deməkdir? Fərdi. Fərdi bir-bir hamıya beyyət etmək, hamının beyyət etməsi vacibdir hakimə. Bir dəlil, hansı dəlillə? Peyğəmbər sallallahu aleyhi və sələm bilir ki, mən mətə və leysə fi unuqihi beyətun mətə meytətən cahiliyyə. Kimin boynunda beyyət olmadan ölərsə, qeyd eləmir ki, filan. Qeyd eləmir ki, filan göz. Qeyd eləmir ki, filan. Kimin boynunda beyyət olmadan ölərsə, cahiliyyə ölümü kimi ölər. Elə bir cahiliyyə dövründə ölüb. Subhanallah. Deməli, hər kəsə vacibdir. Sual. Rəşad qardaş, bir-bir hamı beyyət etməlidir. Bir-bir hamı beyyət etməlidir. Bunu nəyə görə qeyd edirəm? Biri gəlib deyə bilər ki, vallahi mən heç hakimin üzünü görməmişəm. Görmürsən, Talih? Bəs necə beyyət eləmirsən? Yox. Başa düşdünüz nə demək istəyirəm, qardaşım? Dedik, beyyət vacibdir, dedik, bir-bir hamı etməlidir. Hə, sən etmirsən, yoxsa yox, kim? Yadda saxlayın, qardaşlar. Yadda saxlayın. Hakimin, rəhbərin ətrafında, qardaşım, sualı yadda saxla, dərsdən... Sual vermək olmaz axı, dərs verirəm mən. Qardaşım, haqqında gözdə danışım, qutarım, mövzunu verin. Sonra sual verin, nə qədər istəyirsən, gecə gündə buradayıq səhəri kimi, qardaşım. Dərsi saxlayırsan, sual verirsən, düzgün deyil axı belə. Qeyd elə yaddan çıxmasın. Qeyd elə yaddan çıxmasın, dərsdən sonra soruş nə qədər istəyirsən. Cəmat eşidəcək buradayıq. Problem nədir ki? Harada qalmışdın? Həsən, bunu nəyə görə? Bax, qardaşım, var, hakimin ətrafında olan şura var, idarə heyəti, onun əlinin altında olanlar. Buna ərəb dilində əhlül həll vəl aqd deyilir. Var yoxsa yox hakim? Var, var hakimin. Bütün rəhbərin, hər bir rəhbərin öz idarə edən heyəti var. Müşavirə edənlər, başçılar.
onun yanında olanlar, yanında olanlar düz dahi. Bunlar ehlul hel vel aqd adlanır. Onların beyyet etmesi ilə başkalarının üzerinden beyyet düşür. O mənada ki, sənin beyyetin onların beyyetine tabidir. Yəni, bunu neye göre qeyd edirəm? Ona göre qeyd edirəm ki, kimsə gəlib aramızdan deyə bilməz ki, Rəşad qardaş, vallahi mənim üzərimdə, boynumda beyyet yoxdur. Mən hakimə beyyet eləməmişim. Ona göre eşidib itaat eləmək deyir sizi, mənlik deyil. Çünkü mən beyyet eləməmişim, heç üzün görməmişim. Deyə bilər Nizami, deyə bilər də. Biz deyirik, qardaşım, sən düz başa düşməmişsən məsələni. Beyyet olur iki cür. Əhlül həl vəl aqd olanların beyyet etməsi, onlar kimdir qeyd elədim. Bir də var, bir-bir beyyet etmək. Biz deyirik ki, onların beyyet etməsi vacibdir, sənin beyyetin tabidir ona. Onlar birebir üze üz beyyet edir, sənin beyyetin isə onlara tabidir. Sənin beyyetin isə onlara tabidir. Peygamber sallallahu aleyhi ve sellem deyir ki, alel mer'il muslimi, müsəlman kəsin üzərinə düşən odur ki, müsəlman kəsin üzərinə düşən sözü var, bu söz vacibliyə dəlalət edir. Müstəhəbliyə yox. Yəni, sənin üzərinə düşən odur ki, əs-səm'u və ta'a eşidib itayət edəsən, in əhəbbəhu əv kərih. İstəyir sevdiyin şeylər olsun, istəyir sevmədiyin şeylər. Nə deməkdir bu söz? Yəni, birdən hakim bir şey əmr edir sənə, üstü, xoşuma gəlmir. Ola bilər də nəfsi, havaya uyğun, nəsə, ürəyimcə deyil. Elə şeylər əmr edə bilər ki, məsələn, hər ay pul verir, ürəyincədir. Hamıya ev bağış. Biri var, elə şeylər itaat edə bilər ki, ürəyincədir, fərqi yoxdur. Eşidib itaat etmək vacibdir. İllə ən yu'mərə bi məsiyyətin. Asiliyə əmr edənə qədər. Asiliyə əmr edənə qədər. Fə idə umirə bi məsiyyətin fələ səmə vələ ta'a. Birdən asiliyə əmr edərsə, eşitmək də yoxdur, itaat etmək də yoxdur. Burada, əziz qardaşlar, asil, biri gəlib deyə bilər ki, Rəşad qardaş hakimdir, asiliyə əmr edir. Əmrlərinin içərisində asiliyi də var. Vəssalam, qutardım, mən hakimə itaat eləmir. Qardaşım, düz başa düşməmişsən, o məsələdə tabi olmursan, ümumilikdə mütləq olaraq eşitmək və itaat etmək boynundadır sənin. Amma məhz o məsələ var, məsələnin özü, asili, onu eşitmirsən. Məsələn, valideynə itaat etmək necədir? Vacib yoxsa yox, vacibdir. Birdən Allaha asiliyə əmr edir. Ümumilikdə valideynə itaati silib atırsan, yoxsa o hissəni, o hissəni. Deyir, namaz qılma. Namaz qılma deyir, deyir, yox, mən valideynim asiliyə çağırır. Mən valideynin üzünə baxmıram. Qardaşım, sən neyinirsən? Düz başa düşməmişsən, asiliyə bildim. O asiliyin özünə tabi olmursan. Ümumilikdə boynunda qalır səni zimmət olaraq eşitmək, valideynin qayğısında qalmaq boynundadır səni. Həmçində bu məsələdə Peyğəmbər sallallahu aleyhi ve sellem bir yer hədisdə deyir ki, mən yuti və mən yuti əl-əmr əmir fəqat əda'ani. Kim əmrə itaat edərsə, mənə itaat etmiş kimidir. Peyğəmbərə itaat etmək ibadət yoxsa yox? Deyir ki, əmirə, başçıya, itaat edərsə, mənə itaat etmiş kimi. Deməli, ibadətdir. Yaltaqlıqdır yoxsa ibadət? Belə danışırsan hərdən talih. Olub belə, bir neçə nəfərin yanında belə danışmışam. Deyir, bunlar yaltaqdırlar, deyir. Qorxurlar, belə danışırlar. Deyir, sənə qardaşım, hədisləri görmürsən. Vallahi 50-yə yaxın hədis var. Hansı mövzuda, babda, mənə kimsə 50-yə yaxın hədis gətirə bilər? Yoxdur. Bu mövzuda itaət edin mövzusunda 50-yə yaxın hədis. Yaltaqlıqdır. Əbu Zər radiyallahu anhu deyir ki, Əvsani xəlili, xəlilim. Nə deməkdir xəlil? Dostum, mənə vəsiyyət etdi. Dostu kim idi? Peyğəmbər sallallahu aleyhi ve sellem. Ən əsmə və uti'a və inkənə abdən həbəşiyyən. Eşidib itaat etməyi, həbəşi qul olsa belə mənə itaat et.
vəsiyyət etdi. Başqa rəvayətdə gəlir ki, əgər belindən vurub malını əlindən alsa, yenə də itaət edin. Yəni yenə də eşidin, yenə də tabi olun. Başqa rəvayətdə gəlir ki, ya Rasulullah, nə vaxta qədər? Deyib, hovuzda görüşənə qədər. Nə deməkdir? Ölənə qədər. Yəni birdən Rəşad qardaş 10 ildir və salam qutardı, səbir edir. Hovuzda görüşənə qədər. Hətta vallahi rəvayətlər çoxdur, demirəm 50-yə yaxındır. Bir rəvayətdə gəlir ki, deyir, ya Rasulullah, bizim haqqımızı vermir, yiyir. Öz haqqını bizdən istəyir. Neyniyək? Belə deyir. O hərdən gəlib deyirlər, aşağı qardaş, bax zülm edir bizə. Özü bizdən haqqını istəyir hakim, rəhbər, başçı. Bizim haqqımızı yiyir. Deyir, miting eləyin. Yığın, yığın, cəmaat yığın, çıxın, çıxmaq üçün nəsə hazırlaş. Vallahi bir şey deyir. Fəlyas bir. Səbir edin. Başqa rivayətdə həmin bu rivayətdir. Nə vaxta qədər səbir deyir, hovuza qədər. Vallahi. Danışırsan deyir ki, yaltaqdır deyir. Hədislərdən xəbəri yoxdur. Ona görə əhlüsünnə və cəmaa əqidəsi budur. Tayyib. Keçək, bu mövzu başqa mövzudur, imamət mövzusudur, rəhbər mövzusudur, çox danışa bilərik, lakin bu əssəm və ta vəsiyyətində keçir deyə Peyğəmbərimizin bunu qeyd elədim. Sonra deyir ki, Peyğəmbər sallallahu aleyhi və sələm sonra deyir ki, فَإِنَّهُ مَنْ يَعِشْ مِنْكُمْ بَعْدِ فَسَيَرَى اِخْتِلَافًا كَثِيرًا Sizdən deyir, kimsə Mən öləndən sonra sizdən kimsə yaşasa deyir, çoxlu ixtilaf görəcək deyir. Çoxlu ixtilaf görəcək. Sizdən kimsə mən öləndən sonra yaşasa, çoxlu ixtilaf görəcək deyir. Qardaşlar, görünür yoxsa yox ixtilaf? Peyğəmbər sallallahu aleyhi ve sellem öləndən sonra müsəlmanlar arasında, ümmət arasında ixtilaf düşdü yoxsa yox? Nə qədər məsələlərdə müsəlmanlar parçalandı, təfriqəçilik oldu yoxsa yox? Oldu. Bu söz, Firuz, sizdən, məndən sonra kim yaşasa ixtilaf görəcək. Burada alimlər deyirlər ki, Peyğəmbərin nübuvvətinə dəlalət var, təsdiqi var. Görə bilərsən yoxsa yox? Heç kim deməz. Bax, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, sizdən sonra, məndən sonra sizdən kim yaşasa, mən öləndən sonra yaşamırsınız, ixtilaf görəcək. Alimlər deyirlər ki, bu sözdə təsdiq var. Peyğəmbərin nübuvvətinin təsdiqi. Lakin görmək lazımdır harasında. Qeyb kim dedi? Düz deyir. Düz deyir, qeybdən xəbər verir. Və baş verib. İxtilafları görürsən, onu vaxtında yox idi ki. Yox idi. Öləndən sonra oldu, oldu. Qeybdən xəbər verdi, düz çıxdı. Deməli, haqqına nəbidir, dedikləri düzdür. Nübuvvətin təsdiqi var yoxsa yox? Var vallahi. İxtilaf yoxdur. Ümmət birdir. Bir imamın arxasındadılar. Deyir, öləndən sonra bax, belə şeylər olacaq. Öldü, oldu. Hələm olmayıb, qeybdən deyil. Nübuvvətin təsdiqi var. Burada bir sual çıxır. Bunu sənə verirəm, əxi. Yaxşı? Cavab vermək istəyirsən? Hə. Allah subhanahu və teala deyir, قُلْ لَا يَعْلَمُ مَنْ فِي السَّمَاوَاتِ وَالْأَرْضِ الْغَيْبَ إِلَّا اللَّهِ De ki, yerlərdə və göydə Allahdan başqa yerlərdə və göylərdə olan heç kim qeybi bilmir. Yerlərdə və göydə olanlar heç kim qeybi bilmir. Allahdan başqa. Biz də səhərdən danışırıq ki, Peyğəmbərimiz qeybdən xəbər verir. Ayədə də deyir ki, qeybi Allahdan başqa heç kim bilmir. Buna izah vermək lazımdır.
dostu da ona göre hesim demesin. Allah'ın dostudur diye geybi bilir deyip Allah böyle dedi yerlerde ve göylerde men ve menin dostumdan başka böyle dedi. Dedi ki kul la ya'lemu men fis semavati vel ardil gaybe illa Allah. Allah'tan başka yerlerde ve göyde olanlar hiç kim geybi bilmir. Peygamberimiz fakt olarak geybden haber veriyor yoksa verir yoksa yok. Ve ne kadar hadislerde var ki verir Nizamüddin geybden kıyamet barisinde geleceğinde hani kardeş böyle şeyler olacak kıyamete yakın böyle Fuat cevap vermek istiyor. Bir de var Resul'un bildiği geyip o nece olur? Diyan. Bildirip sözü aslında yani vehdi aydındır. Yani demek istiyorsan Allah bildirir onu. Kardeşim, Ehl-i Sünnet'e kayda var. Gaybul mutlak, la ya'lemuhu illallah. Mutlak olarak gaybı Allah'tan başka kim bilmir. Peygamberimiz de bilmir. Allah Subhanahu ve Teala diyor, kul. De ki, la aqulu lakum indi khazainullah. Allah öz resuluna deyir ki de ki onlara özün bildir. La aqulu lakum indi khazainullah ve la a'lamul gayb. Mən demirəm ki Allah'ın xəzinəsi mənim yanımdadır və mən qeybi bilirəm. Mən belə şey demirəm sizə. Mən qeybi bilmirəm. Ayə fikir verdiniz? Lakin məsələ nə yerdədir? Peyğəmbər sallallahu aleyhi ve sellem qeybi bilmirdi. Mütləq olaraq qeybi Allah'tan başqa kim bilmir. Lakin Peygamber sallallahu aleyhi ve sellem'in qeybdən xəbər verməsi Allah'ın ona bildirməsindən sonradır. Yəni özü müstəqil olaraq Allah'ın Resulü qeybi bilmirdi. Nə Resulü Muhammed, nə mələklər, nə heç kim. Lakin Allah subhanahu ve teala buyurur ki, alimul qeyb. Qeybi biləndir, fikir verin. Fələ yuzhiru alə qeybihi əhədən. Öz qeybindən heç kimə izhar etmir illə. Yalnız mən irtada min rasulin. Razı qaldığı rəsullar istisnadır. Muhammeddən razı idi, istədiyi qeybi ona bildirirdi, xəbər verirdi. Yəni, xulasatul qavul. Peyğəmbər sallallahu aleyhi ve sellem müstəqil olaraq qeybi bilirdi yoxsa yox? Vallahi bilmirdi kardeşim. Allah bildirenden sonra bilir. Ona göre geyb diyende iki kısma bölünür. Var mütlek var nisbi geyb. Peygamberin bildiği hansıdır? Nisbi geyb. Yani Allah bildirenden sonra bilip özü onu özü geybi bilmirdi Peygamber sallallahu aleyhi ve sellem. Demeli sizden kimse yaşayacaksa ihtilaf görecek. Sizden, menden sonra sizden kimse yaşasa çoxlu ihtilaf görecek. Görürüz subhanallah. Devam edir. Böyle olanda neyin? Deyir, ihtilaf görəcəksiniz, düzdür. Aleykum bi sünneti ve sünnetil xulafail mehdiyyina ar-raşidina temessaku aleyha. Sizə deyir, sünnetim və rəşidi xəlifələrimin yolunu deyir, tövsiyə edirəm. Onların yolundan bərk tutun, arxa dişinizi tutduğunuz kimi. Qardaşım, ixtilaf baş vermədi, deyir de Allah Resulü. فَإِنَّهُ مَنْ يَعِشْ مِنْكُمْ بَعْدِي فَسَيَرَى اِخْتِلَافًا كَثِيرًا. Sizdən kim yaşasa məndən sonra çoxlu ixtilaf görəcək. Neyin? Mənim və rəşidi xəlifələrimin yolundan bərk tutun, onları sizə tövsiyə edirəm. Əziz qardaşlar, burada çox mühüm bir məsələ var. O da gecə gündüz məzhəb qışqıranlar var. Dörd məzhəb təqlid etmək lazımdır. Haqqı istəmirsən, ixtilaf vaxtı, qayıdış yeri dörd məzhəbdir deyirlər.
onlardan bərk tutmalısan, yapışmalısan. Hətta vallahi bəzilər deyirlər ki, cənnətə düşmək istəmirsən, dörd imama sarıl. Əbu Hənifə, Məlik, Şafi, Əhməd. Bunların yolundan çıxmaq olmaz. Peyğəmbər nə deyir sallallahu aleyhi və səlləm? Aleykum bi sünnəti, mənim sünnətim, mənim yolum. Və sünnətil xuləfəil mehdiyin, ər-raşidin, təməssəku bihə, ondan bərk tutun, onlardan bərk tutun. Abu Bakr, Ömər, Osman, Ali, onların sünnəti, onların yolundan bərk yapışın deyir. İnsanlar dörd məzhəbə çağırır. Vallahi belə də deyirlər, axı. Nicat onlardadır. Allah və Rəsulunun muradını başa düşmək istəyirsən, məzhəb. Məzhəb deyir. Yox, məzhəbsiz dini başa düşmək olmur. Subhanallah. Məzhəbsiz dini başa düşmək olur yəni. O məzhəblər yox idi, din başa düşülmüşdü artıq. Namaz qılan yox idi. Oruz tutan, zəkat verən. Abu Hənifə gəldi öyrətdi, yaxud Əhməd, yaxud Məlik. Yox, qardaşım. İnsanlar ibadət edirdi. Bunlar yox idi ələm heç biri. Ona görə məzhəb qışqıranlara bu söz rəddiyədir. Bu söz rəddiyədir. Peyğəmbər sallallahu aleyhi və sələm deyir ki, Kullu ümməti yedxulunə li cənnə. Ümmətimin hamısı cənnətə girəcək illə mən əbə. Üz döndərənlərdən başqa. Deyirlər, ya Rasulallah, və mən ya əbə. Kimdir o üz döndərənlər, hansı ki onlar cənnətə girməyəcək? Deyir ki, mən ata'ani dəxələl cənnə. Kim mənə itaət edərsə, o cənnətə daxil olacaq. Və mən asani fəqat əbə. Kim mənə asi olar, üz döndə, kim mənə asi olarsa, qarşı çıxarsa, üz döndərən odur, deyir. Sən deyirsən ki, ya dörd məzhəbinə girməlisən, ya da batdın. Problemdir bu, qardaşım. Ona görə, bax, bu məsələ ciddidir. Sonra nə deyir? Hədisin axır cümləsidir. Deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm və iyyəkum və muhdəsətil umur. Sizi yeni çıxan şeylərdən çəkindirirəm. Təzə, muhdəs. Fə innə kullə muhdəsətin bidə'ə. Hər bir yeni çıxan şey bidətdir. Və kullə bidətin dalələ. Hər bidət də zəlalətdir. Allahu akbar. Allahu akbar. Vəsiyyətinə bax Peyğəmbərin. Vəsiyyət edir Peyğəmbər sallallahu aleyhi və səlləm. Nəyi? Və iyyəkum və muhdəsətil umur. Yeni çıxan şeylər. Fə innə kullə muhdəsətin bidə. Hər yeni çıxan şey bidətdir. Yenilik dinə gəlmir, o bidətdir. Və kullə bidətin, hər bidət də zəlalətdir. Vallahi, əziz qardaşlar, bütün xeyr, əvvəlindən axırına kimi vəhiyə sarılmaqdadır. Peyğəmbər sallallahu aleyhi və səlləmin gətirdiyi şeylərə tabi olmaqdadır. Və bütün şər onun yolundan çıxmaqdadır. Yeniliklərdədir, vallahi. Hidayət istəyirsənsə, nur istəyirsənsə, qurtuluş istəyirsənsə, vəhiyə tabi ol. Allah subhanahu və teala Peyğəmbərimizdən deyir ki, Quranda xəbər verir, Və inihdədeytu fə bimə yuhi iləyə Rabbi. Əgər mən hidayət üzərindəyəmsə, bu mənim Rəbbimin mənə vəhy nazil etməsinə görədir. Vəhiyə tabi olduğuma görə mən hidayət üzərindəyəm. Baxın, nə dedi qardaşım? Və inihdədeytu, əgər mən hidayət olmuşamsa, fəbimə yuhi iləyə Rabbi, Rəbbim mənə vəhiy edir. Vəhiyə sarıldığıma görə hidayət. Yəni, rəylərə görə, qardaşım, havaya görə, fəlsəfəyə görə, nə bilim, yuxulara görə mən hidayət tapmamışam. Hidayət nəyə görə tapmışam? Fəbimə yuhi iləyə Rabbi, Rəbbimin mənə vəhiy etdiyinə görədir bu. Kim mən doğru yoldayam? Başa düşə bildiniz bu sözü? Bu çox önəmlidir. Ona görə bidət son dərəcədə təhlükəlidir. Vallahi alimlər deyirlər ki, bidətin təhlükəsi, ləvazimi, lazım etdiyi şey, bidətçi demək istəyir ki, Peyğəmbər bidətçi Peyğəmbər sallallahu aleyhi və səlləmi xainlikdə ittiham edib.
ittiham edir xainlikdə. Necə? Bidət qardaşım, dində olmayan şey dinə gətirmək. Yox idi, var deyirəm. Dində yoxdur. Sən deyirsən var, düzdür? Yəni necə ittiham edir bidətçi peyğəmbəri? Var. Var. Bilib peyğəmbər sallallahu alayhi və sallam ümmətinə deməyib. Hə indi biz edirik. Deməyib də qardaşım. Bilib gizlədib. Xainlikdə ittiham edib, xəyanət edib dinə. Allahın dininə xəyanət edir. İmam Malikin, Malik İbnu Ənəs rahimehullah gözəl bir sözü var. Vallahi qızıl hərflərlə yazılmalıdır. O qədər gözəl sözdür. Gözünün qabağında saxla bu sözü. Deyir ki, mən ibtəda fil islami bid'atan yaraha hasanatan faqad za'ama anna Muhammadan khana risala. Kim İslam dinində bir bidət ixtira edərsə, onu gözəl bir şey görərsə, artıq peyğəmbərin xain olmasını iddia edib. Gözəl sözdür, düzdür? Düz deyir, vallahi. Nə qədər insanlar var indi çıxıb deyirlər ki, yaxşı bidət. Qardaş, kullə bidətin dalalə. Bütün bidət zəlalətdir. İstisna elədi yoxsa yox? Əbu Qar, Peyğəmbər sallallahu aleyhi ve sellem dedi, bəzi bidətlər var ki, gözəldir. Dedi, nə dedi? Kullə bidətin. Kul sözü ərəb dilində bütün hər şeyi şamil edir. İstisnasız. Gəlib deyir, yo, bidət var ki, gözəldir. Yeni şeydir bu dində. Hə, gözəldir də, bu nə problem var ki? Peyğəmbərin ad gününü qeyd edirəm, nə problemdir ki? Nə gözəldir? Kullə bidətin dalalə deyir Allahın Rəsulu, bu gəlib deyir ki, nə gözəldir. Ona görə İmam Məlik deyir ki, yaraha həsənətən. İslam dinində bir bidət çıxararsa və onu gözəl bir şey görərsə, fəqəd zəmə ənnə Muhammədən xanər risalə, Muhammed risalətə xəyanət edib. İkinci təhlükəsi, Peyğəmbəri cahillikdə ittiham etməkdir. Necə? Ümumiyyətlə bilməyib. Sonradan bildik. Hə? Bidətçi bunu demək istəyir yoxsa yox? Ya birinci idi, o xaini idi. Ya da, deyir, qardaşım, Peyğəmbər sallallahu aleyhi ve sellem bilməyib də nə problemdir ki? Hə, indi biz bilirik də bunu. Mövlud qeyd eləmək yaxşı bir şeydir. Ola qeyd eləmiyib, bax, o deməyib. O bilməyib, deyir. Cahillikdə ittiham edir, bilməməzlikdə, xainlikdə ittiham edən küfürdür yoxsa yox? Vallahi küfürdür, qardaşım, əl-yəvmə əkməltu ləkum dinəkum, bugün sizin dininizi kamil etdim, və radiytu ləkumul İsləmə dinə, İslamdan razı qaldım, din kamildir, deyirsən, yox, xəyanət edib. Burada da cahillikdə ittiham edir. Peyğəmbər sallallahu aleyhi ve sellem and içir, vallahi inni lə'ələmuhum billah, mən sizin səhərinizdə ən çox bilənəm deyir. Bu gəlib deyir ki, sonradan yox, mən o bilməyib, mən bilmişəm. Hə, bidət eləyən bunu demək istəyir, qardaşım. Bidət eləyən bunu demək istəyir. Necə mundar bir şeydir. Ona görə sələflər, Sufyan, Səuri və digərləri nəql olunub onlardan deyiblər ki, iblis üçün bidət asilikdən daha sevimlidir. Şeytana bidət asilikdən daha sevimlidir. Yəni, şeytan iki seçim qarşısında qalanda bəni Adəmi, Adəm övladını səni asiliyə salsın, yoxsa bidətə, bidət. Niyə? Sual, niyə? İki təhlükəni gördünüz orada. Hə, o təhlükəni gördünüz, hansı qeyd elədim? Bu təhlükəyə görə, qardaşım, asiliyədə sən Peyğəmbəri ittiham edirsən xəyanətlə. Yox, deyirsən, asiliyədə Allah mənə bağışlasın, vallahi zəiflədim, nəfsimə tabi oldum. Hə, budur da, qardaş. Bidətdə nədir? Bilməyim. Mən bildim. Yaxud bilib gizlədim xəyanət. Şeytan hansını istəyir? Bunu istəyir. Ona görə buna salmaq istəyir. Vallahi tuhidi təhqiq eləməyə ləkədir. Qoymur. Bidət qoymur, qardaşım. Bidətçi tuhidi təhqiq edə bilər. Yəni, tuhidi, yəni tək Allahlığı qəlbimizdə əkməliyik, yaşamalıyıq, təhqiq etməliyik. Bu deməkdir, düzdür. Bidət maniyədir, vallahi. Bidətçi tuhidi təhqiq edə bilməz. Bir məsələni qeyd edim, qardaşım. Görürəm ki, yeridir. Gəlib, məqam çatıb, vallahi. Bunu da qeyd edim, hədis bundan qutarım.
hədis bundan qutarıb. Lakin qeyd edim, bunu da bidət, hə? Bidət əhli, bidət əhli. Dayanmadan gecə gündüz şübhə gətirir. Rafizilər, eləcə də əşarilər, mətrudilər, bidət əhli ümumilikdə. Onları görmüsünüz, nə deyirlər? Görmüsünüz. Deyir ki, bunlar bidətçi daxı, ölürlər dinə yenili gətirmək üçün. Ürəklərindəndir, subhanallah. Gündə bir şey çıxardırlar axı. İndi necəsə bəzəməlidir də bunu. Necəsə don geyindirməlidir. Necəsə özünü təmizə çıxartmalıdır bu miskin. Haradansa yapışmalıdır o, təzə şey gətirib. Yəni təzə şey gətirmək problem deyil, deməlidir, tapmalıdır, tapıb. Tapıb. Sevinir. Vallahi hətta biri sosial şəbəkələrin birində qarşıma çıxdı. Deyir, buna cavab verən olsan, olsa əhlüsün olacam deyir. Rafizidir danışan. Hə, əhlüsün olacam deyir. Yəni demək istəyir ki, kişi buna cavab yoxdur yəni, tapıb. Sevinir. Hə, cavab? Deyir, Ömər İbn Xattab radiyallahu anhu. Təravih namazında deyir ki, ni'məl bid'ətu həzihi. Nə gözəl bidətdir. Bəs deyirdiniz, gözəl bidət yoxdur. Hə? Gör, hara gedim. Miskin. Subhanallah. Ya Allahil əcəb. İnsanların ağlı hardadır. Baxın, qardaşım. Yeri gəlmişən, qeyd edirəm, mövzumuzdur, yəni, ona görə. Yoxsa danışmayacaqdım. Bir gün hədis Buxaridədir. Bu, rəvayət Buxaridədir. Ömər radiyallahu anhü çıxır Ramazan gecələrinin birində. Məscidlərin birinə çıxır, görür ki, cəmaat dağınıq şəkildə namaz qılır. Ramazanda gecələrdə hansı namaz qılınır? Təravih namazı. Görür cəmaat parçalanıb, hissə isə, yəni üçü burada, dördü burada, dağınıq şəkildə namaz qılırlar. Deyir ki, bunlar deyir, bir imamın arxasında namaz qılırlar, nə gözəl olardı yəni. Belə deyir. Sonra Ubey bin Kəb sahabəyə onun arxasında cəm edilir, təyin edir Ubey bin Kəb sahabə radiyallahu anhunu ki, bunların arxasında qılsınlar. Düzdür? Bunların arxasında qılsınlar. Təyin edir. Sonra başqa gecələrin birində gəlir, görür ki, hamı bir imamın arxasında namaz qılır. Bir imamın arxasında. Burada bu sözü deyir. Deyir, ni'məl bid'ətu həzihi avhiyyə. Nə gözəl bid'ətdir. Bu da tapıb. Sevinir. Ömər deyir, nə gözəl bid'ətdir. Səhidi, Buxari dedi. Cavab. Biz deyirik ki, qardaşım, yəni hadisə budur. Məsələ belədir. Görür, ayrılıqda qılırlar. Deyir, çox gözəl olardı bir imamın arxasında qılsınlar. Sonra sahabəni təyin edir. Bir imamın arxasında, hamımız onun arxasında qılın və hamı da onun arxasında qılır. Növbəti dəfə gələndə görür ki, bir imamın arxasında namaz qılırlar. Nə gözəl bidətdir. Bu xülasə budur yəni, mənaca. Cavab. Biz deyirik ki, qardaşım, təravih namazını cəmaat şəklində bir imamın arxasında qılmaq sünnədə var yoxsa yox? Qardaşım, kim dedi yox? Nizami dedi, var, özü də imamlıq kim edib? Peyğəmbər sallallahu aleyhi və səlləm vallahi Ramazanda çıxır, bir neçə gün namaz qıldırır. Təravih namazını, cəmaatla. Sonra Ramazanda sübh namazına gəlir, qılandan sonra çönür, sahabələrinə deyir ki, çıxmıyor axşam. Qorxdum ki, sizə fərz ola, daşıya bilmərsiniz, gücünüz çatmaz. Yəni, ümmətinə şəfqətindən, rəhmətindən çıxmır. Bir neçə gün cəmaat namazını, təravihi cəmaat şəkilində qılır, cəmaatla bir imam arxasında qılınır. Bu bidətdir yoxsa sünnə? Bir imam arxasında qılmaq bidətdir yoxsa sünnə? Sünnə.
Ömer radiyallahu anhu hardan götürüb bu sünnəni? Peyğəmbərin feilindən. Yəni Ömer radiyallahu anhu bunu Peyğəmbərimizdən öyrənib. O edib. Onun feilidir, ondan götürüb bunu. Deməli bu bidət deyil. Bidət deyil. Bidət nədir bəs? Bidət dində yenilikdir. Bu dində var yoxsa yox? Var. Bu nə? Bir imam arxasında, bir imamın arxasında cemaat şəklində taravih namazı qılmaq bu bidət deyil. Deməli Ömər radiyallahu anhunun bu nə gözəl bidətdir deməsi şəri bidət var. Hansı ki biz qadağan edilib bizə, hansı ki təhzir edilib, səhərdən danışırıq biz, ondan gedmir söhbət qardaşım. Niyə? Çünki bu bidət deyil. Yəni bidətin tərifi nədir? Dində olmayan şeydir. Hə dində olmayan. Dində var yoxsa yox? Var qardaşım. Var. İkinci cavab. Biz deyirik ki Ömərin bu sözü lüğəti mənada deyilən sözdür. Hə, sözlər var, lüğəti mənası var, istilahi mənası, yəni dini mənası, şər'i mənası. Bidət sözü ərəb sözüdür, lüğəti mənası var dildə, təzə, yeni, Quranda da keçir, lüğəti mənası. Bu deməkdir. Ömər radiyallahu anhu bu sözü lüğəti mənada deyib. Bir dəlil. Nəyə görə? Rəşad qardaş, hardan çıxartdın ki, lüğətin mənada deyib? Biz deyirik, ona görə ki, axı təravih namazı bidət ola bilməz axı, dində var axı bu, qardaşım. Başa düşdünüz nəyə görə? Ki, lüğətin mənada deyilən sözdür. Axı, dini mənada bidət ola bilməz axı. Peyğəmbərimiz qılıb axı, dində var axı bu, qardaşım. Ömər radiyallahu anhu deyə bilməz, mümkün deyil bu. Deməli, başa düşülür ki, lüğəti mənada təzə yeni nə görmüşdü? Dağını qılırlar, təzə bir şey görür. Hə, təzə gördüyü bir şey nə idi? Bir zaman Ubey ibn Kəbin arxasında nə gözəl bidətdir. Yəni, nə gözəl əməldir bu? Lüğəti mənada deyilib. Bundan əlavə, Ömər radiyallahu anhunun məqamına, mənzilinə ziddir. Ki bunu şəriətin dediyi bidət mənasında desin bunu. Ömər radiyallahu anhu çox gözəl bilirdi ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, inna kulla bid'atin dalala, hər bidət zəlalətdir. Ömər radiyallahu anhu ən çox sarılan olub sünnəyə. Ola bilməz ki bu sözü desin. Mənzilinə zidd onun. Bilə bilə ki var bu. Əsli var bunun, qılınıb bu. Sünnədir bu. Yapışmır bura. Lüğəti mənada deyib. Bundan əlavə qardaşım, vallahi neçə cihətdən, tərəfdən cavab vermək olar. Bir neçəsini deyirəm hələm. Sahabələr, onlardan varid olub, şəriətdə varid olan sözləri lüğəti mənada deyiblər, danışıblar, belə ediblər vallahi. Ubey ibn Kəb radiyallahu anhu Peyğəmbərə deyir ki, sallallahu aleyhi və səlləmə, əcəlu ləkə saləti kulləhə, bütün namazımı sənin üçün edəcəm. Bütün namazımı sənin üçün edəcəm mədir qardaşım? Hə, namaz, əs-salətu. Lüğəti mənada nədir? Səlamu aleykum. Lüğəti mənada nədir? Hə, nədir namaz, əs-salət, lüğəti mənada? Dua. Nə baş verdi? Əcəlu ləkə saləti kulləhə. Bütün namazımı sənin üçün edəcəm. Yəni, bütün dualarımı sənin üçün edəcəm. Salət şəriətin dediyi sözdür yoxsa yox? Şəriətin dediyi söz lüğətdə işlədir yoxsa yox? Lüğətdə işlədirlər belə. Ayşə radiyallahu anhə deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm mühacir və ənsarların yanında idi. Fəcəə bəirun fəsəcədə ləhu. Dəfə gəldi. Səcədə ləhu. Səcədə elədi. Səcədə lüğəti mənadadır. Lüğəti mənada nə deməkdir səcədə? Əyilmək. Yoxsa o bizim bildiyimiz o 7 əza üzərinəsə ondan gedir söhbət. Şəriətdə səcdə nədir? Şəriətdə bizim şəriətdə bu səcdə sözü. Şəriətin namaz nə idi şəriət? Şəriətdə namaz başqa şeydir. Təkbirdən başlanılır, xüsusi formada qılınan, salamla yekunlaşan namaz budur. Amma dildə salat duadır. Şəriətdə səcdə nədir? Əyilmək. Ərəblər deyirlər ki, əscədər racul, yəni ta rasehu. Kişi səcdə elədi. Yəni baş nə idi? Deyir, dəvə gəldi səcdə elədi deyir. Hə qardaş, belə deyirlər yəni. Ona görə bunlara əsasən deyirik ki, Ömər radiyallahu anhun deməsi ki, ni'məl bid'ətu hədihi. Bu nə gözəl bid'ətdir, nədir bu? Lüğəti mənada deyil. Nə problem var ki burada? Lüğəti mənada deyilmiş sözdür.
Özü de vallahi böyük muhakkikler, tähkikatçılar, İbn Kəsir kimi, İbn Rəcəb kimi, İbn Teymiyyə kimi hamısı deyiblər ki, lügəti mənada deyib deyib. Bidət lügəti mənada yeni bir şeydir. Yeni bir şey gördü yoxsa yox? Gördü yoxsa yox? O gördüyü gözəl idi yoxsa yox? Gözəl bir şey idi, subhanallah. Dağınıq idi, Allah razı olsun, dağınıq idi. Deyir, nə gözəl, nə gözəl bidətdir, nə gözəl təzə bir şeydir. Necə də təzə bir şey, nə gözəldir bu? Bir imam arxasında. Hamısı cəm olunur. Yəni, bunu gətirənlərin şübhə olaraq heç bir əsası yoxdur, qardaşım. Sadəcə, biraz sevinir, nəsə tapıb. Gətirir, amma bilmir ki, məsələ belə deyil. O, bir də təhəli belə daxı, nəsə tapanda sevinir, vallahi. O sevinməyi də bir neçə dəqiqə olur, o tapanda. Tapır, özü də subhanallah qəribədir. Bəziləri nəyi tapır? Deyir, tapdım deyir, Allahdan başqasını çağırmaq olar. Tapıb, sevinir qardaşım. Deyir, tapdım deyir, özü də misal da verirəm. Nə misal deyir? Əl-mühim. Allah subhanahu wa ta'ala, qardaşın sualına cavab verək. Sağollaşmamış, əmin.